Salam uşaqlar, bugün bizim dərsimiz olmadı, hər hansı bir səbəbdən, bilmirəm. Çünki başımız ağrıyırdı. Nəysə, həmin dərsi indi video şəklində çəkmək istəyirəm ki, siz baxasınız. Onu da paylaşanda bu sözlərin hamısını təzədən deyəcəm. Amma burada da deyirəm. Deməli, bugünkü dərsimizdə mən baxmaq istəyirəm e-mailləri göndərməyə. Misal üçün, bizim burada parol, password reset üçün rootlarımız var idi. Deməli, burada password reset request göndərirdi, sonra onun e-mailini isə göndərməliydik, linkə klik edəndən sonra səhifə açılmalıydı, səhifədən də yeni parolunu yazıb parolu reset eləməliydi. Bizə həmin o password reset tokeni göndərməliydi. Hətta burada da yazmışıq ki, to do send email to user. Deməli, e-mail göndərmək üçün biz NodeMailer deyə bir library-dən istifadə edəcəyik. Ən məşhur library-də hətta mən deyərdim ki, standart e-mail, Node.js-də e-mail göndərmək üçün standartdır bu library. Deməli, NodeMail-in dokumentasiyasına baxaq, necə istifadə eləmək lazımdır. Təbii ki, birinci npm install NodeMailer eləməliyik. Gəlin, onu bəri başdan eləyək. Elədik, npm install NodeMailer, save eləməliyik. Belə. NodeMailer-ı install elədik. Okay, bu bizim dependensilərimizin tərkibindədir. Yes. Yes, it is. Gəlin, baxaq görək, bunu necə istifadə eləmək lazımdır. Deməli, NodeMailer-ı istifadə eləmək üçün biz birinci transport yaradırıq. NodeMailer-ın içində create transport deyə bir metod var. Bunların nə olduğunu deyəcəm. Sonra isə həmin transporter obyekti transporter deyirik. Həmin transporterin üstündə sendmail metodunu çağırırıq. Burada da e-mail haqqında ətraflı məlumatı veririk və göndərdiyimiz e-mail gedir müştəriyə çatır. Userə, müştəriyə, nə desəz onu. Və həmin bu transporter promise qaytardığına görə biz onu await eləyə bilərik. Belə. Əslində, await eləməyə də bilərik. Baxır o bizim application-ı necə işlətməyimizə. Misal üçün, deyək ki, burada haradaydı request reset eləyəndə bunu responsu həmin dəqiqə göndərə bilərik, await eləməmiş ya da await eləyib sonra responsu göndərə bilər. E-mail getsin, sonra istifadə edəcək respons gəlsin. Elə də olar, başqa cür də olar. Ok, nəysə. Bunu install edək, gəlin, burada bir-iki dənə şey baxmaq istəyirəm, ona baxaq. NodeMailer-də create transport eləyəndə bunlara nələr verməliyik? Birincisi, mail göndərmək üçün hər hansı bir servisdən istifadə eləməliyik biz. Servisdə, yəni mail servislər olur. Misal üçün, keçən dəfə deyəsən birini göstərmişdim, SendGrid oldu. SendGrid mailing servisdir. Misal üçün, günlük 100 dənə e-mail verir, pulsuz, qalanını da pul verməlisiniz. Yəni, enterprise çünkidədirsə, şirkətiniz varsa, gündə 10.000 dənə e-mail gedirsə, onda təbii ki, pul verməlisiniz, amma belə öyrənmək üçün pulsuzdur. Başqa bir mail service provider, MailTrap-dir. MailTrap da onun kimi bizə login olmuşam mən burada artıq. Bu da bizə bir inbox verir, həm credential-lar verir ki, onu istifadə edək və s. Və oxşam, burada host həmin o mail service providerimizin host name olmalıdır. Bu host name çox vaxt SMTP ilə başlayır. SMTP sadəcə mail göndərmək üçün bir protokoldur. Oldu, necə ki, HTTP protokoldur, SMTP də onun kimi bir protokoldur. Simple Mail Transfer protokol açılışı yadımdan çıxmışdır. Bunun da SMTP-nin də bir portu olur. SMTP də ya secure ola bilər, ya da olmaya bilər. Necə ki, HTTP var və HTTPS var, SMTP-nin də secure versiyası var. Və geriyə qalır bunun credentialları, username-i və password-u. Username-i və password-u çox vaxtı sizə həmin mail service provider-lar verəcək. Heç nə onlar verəcəklər. Və bir option da var ki, siz öz Gmail-inizi işlədə bilərsiniz mail göndərmək üçün. Amma o biraz fərqli cür option-dur. İstəsəm ki, mən bütün e-mailləri öz adımdan göndərim. Yəni, bax, bu e-mailin adından göndərim. Onda gərək gedim... Bax, bu, haradaydı bu, hə, burada username password-ı gərək e-mailinə həmin Gmail username və Gmail password-ımı yazım. Elə bura Gmail e-mailinizi yazırsınız, bura Gmail password-ınızı yazırsınız. Amma bu
yaxşı deyil. Hətta bunun üçün bir neçə şey eləməlisiniz. Əgər Gmail istifadə eləmək istəyirsinizsə, birincisi girməlisiniz accounts.google.com-a. Buradan security-yə girməlisiniz. Buradan two-step verification söndürməlisiniz. Two-step verification söndürmək də sizin belə deyək, təhlükəsizlik üçün yaxşı deyil, məsləhət deyil. Two-step verification-ı söndürəndən sonra orada bir dənə option var. Allow less secure apps, yəni secure olmayan application-lara icazə ver. O optionu açandan sonra artıq siz həmin username password-unuzu istifadə edib Gmail-dən mail göndərə bilərsiniz. Amma mən onu eləməyəcəm, çünki burada açacağım, sonra siz də mənim username parol müştədib, ora bura email göndərəsiniz, mən bunu istəmirəm. Ona görə hələ ki başlayaq bu mail trap-dən, görək mail trap-dən necə email göndərə bilərik. Birincisi belə eləyək. Elə bu email göndərirəm dediyimiz yerdə, burada bir dənə şey yaradaq. Həmin o NodeMailer-i import eləyək burada. Const NodeMailer bərabərdir require NodeMailer. Okay. NodeMailer-i import elədik. İndi burada bir dənə transport yaratmalıydıq. Dedik ki, const transporter bərabərdir NodeMailer create transport. Okay. Bu arada o create test account bilmirəm nə işə yarayır. Mən də birinci dəfədir NodeMailer işlədirəm. Deməli NodeMailer-ə option kimi nə verməliydik? Host. Deməli hosta nə yazacağıq biz? Hosta nə yazmalıyıq? Hostumuz nədir? Deməli əgər girib mail trap-də account yaratsaz, hətta mail trap-də mail trap-ə GitHub-la login ola bilərsiniz. Burada girib sign up basırsınız. Sonra burada nə bilim Google-la login ol, Office-la login ol ya da GitHub-la login ol. GitHub-la login olandan sonra mail trap sizə belə bir dashboard açır. Dashboard-da sizin inbox-larınız olur. Sizə gələn və sizin göndərdiyiniz mesajlar. Sonra account-un setting-ləri var. Deyən görək, delete account, nəsə bu yox. API tokens, tokens adı var. User management, billing, misal üçün billing planı var. Free 500 dənə e-mail pulsuz göndərə bilərəm həyatım boyunca. Əgər 500 dənə e-mail limitini keçsəm, gərək pul verim, upgrade plan bassam, burada bizim üçün planlar var. Belə, cəmaat pul qazanır. Nəysə, qaydaq bizim bu e-mail API-mıza. Bura yox daha doğrusu, bu bizə statistik azad verir. Mənim inboxlarım hanı? Nəysə, inbox buradadır. Inbox budur. Hətta inboxun adını dəyişə də bilərik. Gəlin, bunun adını dəyişə eləyək. İA, nə biləyim, blogs, API. Save eləyirəm. Oxşan, bu bizim blog API-miz üçün. Əlavə də eləyib, başqa proyekt üçün başqa inbox yarada bilərsiniz. Girək bu blogs API-ə, girək bu bizdə bura instruction-lar verir. E-mail-i necə göndərə bilərik sad. Buradan fərqli şeylər üçün instruction var. Misal üçün, PHP-lə göndərmək istəyirsənsə, deyir, bunları yaz göndərəcəksən, çünki Laravel üstündə hazır var hər şey. Nəysə, Laravel PHP-nin framework-üdür. Bizə gələk bu NodeMailer-ə, NodeMailer-də görək nə istifadə eləməliyik. Host yerinə SMTP MailTrap.io yazmalıyıq. Oldu. Hətta bunun hamısını kopyalayıram. Niyə bir-biri kopyalayım ki? Vaxtımız gedir axı. Bunu kopyaladıq. Artıq transporterimiz yarandı. Bu, bunun bizə verdiyi user və bunun bizə verdiyi passwordu. Və təbii ki, username, password, mail, host, port və s. belə şeyləri saxlamaq lazımdır environment variable-larda. Çünki bunlar bizim gizli şeylərimizdir və dəyişə bilən bir şeydir. Çünki, misal üçün, development vaxtı mail trap işlədirəm, production-a çıxanda SendGrid işlədəcəm, onda credential-ların dəyişəcək ola bilər. Bura yazaq ki, email, host, email, host bərabərdir. Buradan kopyalayıq. E-mail host budur. E-mail port 2525-dir. E-mail username budur. E-mail password da budur.
Username uzundur, gəl user eləyək. Okay. Burada indi həmin şeyləri yazaq. Deməli process env email host host yox host process env email port. Burada da process env email user. Burada da process env email pass. Okay, artıq bizim bu email credentiallarımız gizlənib. E-maili bir neçə yerdə göndərəcəyimiz üçün əslində bu transporteri başqa fayla çıxartmaq lazımdır, amma hələ ki yoxlayırıq. Transporteri yaratdıq, sonra biz e-maili göndərməliyik. Deməli transporter send mail eləyirik. Transporter send mail. Send mail də fərqli optionlar götürür. Bu optionlara baxaq görək nə var, nə yox. Deməli, email from. Təbii ki, bizə email gələndə emailin kim tərəfindən gəldiyi var. Ona görə yazılmalıdır. Misal üçün, görürsən ki, email gəlir iatc.eduaz'dan. Onda adı belə yazılır, dalınca da belə mötərzədə email yazılır. Belə, email to təbii ki, emaili göndərəcəyimiz şəxsdir. Subject emailin başlığıdır, text emailin plain text formasıdır. Bir də emailə HTML kimi göndərə bilərik. Yəni təbii ki bizim emailimizə gələn hər şey HTML kimi gəlir. Fikir versəz, deyən görə internetimiz düzəlsin. Məsəl üçün gəldim bura, girdim byte byte koda, mənə email gəlir. Görürsünüz ki bunun içində əməl başlı styling və s. hər şey var. Bu çünki HTML-dir. Bu HTML emaildir. Mənə gələn email HTML-dir. Emaili göndərəndə HTML göndərirlər. Bir də bəzi mail. Məsəl üçün, bu Outlook, işlətdiyimiz Outlook bu HTML-i render eləyə bilir. Bəzi email application-lar ola bilər ki, onlar HTML-i render eləyə bilmir. Onlar sadəcə text, plain text göstərirlər. Onlar üçün plain text-i də veririk. Belə, indi from-a yazaq. From-a nə yazaq? Yazaq ki, blogs API. Buna nəsə ad vermək lazımdır. Güya da info at blogs info. Ya da belə, nə bilim, no reply at blogs info ya da sonra to olmalıdır burada. Kimə göndəririk emaili? Emaili göndərdiyimiz şəxs kim olmalıdır? Həmin bu user. Bu userin emailini göndərməliyik. Oldu. Çünki bu öz emailini yazmışdı ki, ona email göndərək və biz o userin emailinə o şeyi göndəririk. İşte burada bir dənə şey eləməliyik. Əgər user yoxdursa bura return eləyirik. Bunu bu error handling eləməmişik, ona görə eləmək lazımdır. Bura yazırıq ki bəs res send res status 400 ola bilər, okeydir. Send message no user found with this email. Okay. Çünki bu userdə email, bu emailin useri bizim bazamızda yoxdur. Ona görə error qaytarmalıydıq. Qaytarmırdıq. İndi qaytarırıq. Belə. Bu emaili göndərəndə də həmin adamın emailini göndəririk. Sonra emailin nəyi var idi? Subject. Subject-də yazırıq ki password reset. Burada yazırıq ki textdə hələ ki heç nə yazmayaq. Bunu bir yerdə yazırıq HTML. HTML-i belə yazıram. Bura bir dənə H1-dən zaten qoyaq ki bəs password reset. Bunun altına bir dənə paragraf qoyuram. Belə, bura bir dənə paragraf qoyuruq. Oy pal looks like you have lost your shit. To get your shit together
Please click the link below and follow the instructions. Oh yeah. HRF nə qoymalıyıq, əziz dinləyicilər, əziz uşaqlar nə qoymalıyıq? Çünki bu linkə klik eləyəndə reset linkə klik eləyəndə gəlməli də bu bizim password reset səhifəsinə. Link to password reset page. Çox uzun oldu bilirəm, amma hələ ki localhost 8080, yəni bizim serverimizə gəlsin localhostda. Burada bir dənə şey yaradaraq ki reset password, dalınca da həmin bu ID reset password token. Tokenimiz ana burada tokeni insert elədik bura reset token. Reset tokeni burada yaradım, yaxşısı budur. Reset token bərabərdir buna. Bu random bir şey generasiya eləyir deyə atırdıq ora. Reset token. Əslində təbii ki bunu yazmağa ehtiyac yoxdur çünki yes, bunun adı nəydi, yadından çıxdı. Nəsə ECMAScript 6 funksionallığı. Nəsə bunu da alınca həmin o reset tokeni də bağlayırıq, göndəririk. Yəni ki klik eləyəndə bu linkə gedəcək adam. Localhost 8080. Bu localhost olmalı deyil təbii ki. Bizim applicationımız, frontendimiz hardadır, sonra olmalıdır. Çünki adam qabağına səhifə açılacaq, səhifənin içində parolunu yazıb göndərəcək. Reset token. Nəsə bu linki qoyuruq ki bu adam həmin linkə klik eləsin. Link to password reset page. Hətta bunun targetini blank eləyirik. Belə qalır. Tekstdə də belə bir şey yaza bilərik. Tekst tərəfinə ki bəs looks like you've lost your shit. Bunda dalınca həmin o link to password reset page-i qoya bilərik. Oy pal, looks like you've lost your shit. Okay. E-mail getməlidir. Hətta biz bunu await eləyirik. Await nəyə görə? Çünki bu promise qaytarır. Promise-i də await eləmək lazımdır ki, növbət sətrə keçməsin. Yəni ki, e-mail gedəcək, sonra user-ə response qaydacaq. İndi mən girim burada bizim MongoDB-yə. cloud.mongodb.com. Burada accountumuza login olaq. Login olandan sonra Volvo 144 login olandan sonra nə etməliyik? Bir dəqiqə. Login olduq. Hə, okey, login olduq. Login oluruq. Bizim collectionlarımıza baxmağımız lazımdır. Collectionlarda bizdə bloglarda bir dənə blog var, password resetlərdə bu var, sessionlarda bu var. Users-də də bir dənə userimiz var. Userin e-mailini dəyişim, öz adam kimi e-mailimizi yazaq bura. Bu arada heç bir fikrim yoxdur. Bu nə işləmir? Com.com oldu axırda. Okay. orxan.hüseyin@outlook.com. Hə, bu mənim e-mailimdir. Key update oldu. orxan.hüseyin@outlook.com. Biz indi serverimizi başlatmalıyıq. Keçək bura. Node serveri eləyək. Server başlasın. HTTP, həm də HTTP server run olur. Postmanımızı açırıq. Parolumuzu reset eləmək istəyirik. Parol edə təmək üçün login-ə, registration-ə heç nəyə ehtiyac yoxdur, təbii ki. Don't save, don't save and don't save this as well. Parol reset eləmək üçün şeyimiz, URL-imiz necə idi? URL-ə girməliydik, deməli password reset request. Deməli adam girməlidir səhifəyə və səhifədə öz e-mailini yazmalıdır. E-mailini yazanda bu URL request gedəcək. Bunlar lazım deyil. Bir dəqiqə bunları silək.
Bura bir dənə e-mail göndərməliyik biz. E-mail də nə idi? Orxan. Gənə isə bayaqkını yazaq görək errorumuz işləyəcəkmi? JSON. JSON da göndərsəklər o birisi cürdə olar. Çünki body parserdən hər ikisini pars edirik. Yəni bir dənə bura baxın app.js. Həm URL encoded value-ları qəbul edirik, həm JSON-u qəbul edirik. Yəni fərqi yoxdur. Bu cürdə göndərə bilərdim. Someone@example.com. Bunu desək, bu bizə deməlidir ki, bəs no user found with this email. Düzdür, çünki belə e-mail ilə user yoxdur. Amma Orxan sayin@outlook.com yazsaq, send bassaq, aha, deyəsən nəsə baş verir. Email has been sent to your reset to you to reset your password. Okay. Let's see what's happening. Gələk mail adı da yadından çıxdı bunun. Hə, bu mail trapdə baxaq inboxumuza. Inboxa girsəz, burada görürsünüz ki, biz e-mail göndərmişik kiməsə. Password resetdir bunun title-ı. Mobildə belə görsənəcək, şeydə belə görsənəcək, burada belə görsənəcək desktopda. Text forması belədir. HTML belədir. Deyir ki, oy pal, looks like you've lost your shit. Okay. E-mailimizə baxsaq, e-mail gəlməyib. Hələ ki, yəqin ki, junk-a düşüb. Çünki çox junk bir e-maildir. Ya da ki, Outlook hardasa bu e-maili bloklayıb. Ola bilərmi? Notes. Notda bir şey yoxdur. Ha, bu e-mail niyə gəlməyib bəs? Çox maraqlıdır. Outlook heç lazım olan mailləri bloklamır. Bloklayır əslində. Mən burada çoxlu spamlar gəlir, hamısını bloklayıb. Aha. Bu mənə e-mail göndərmədi. Göndərib əslində. Buradan gedib. Sadəcə ola bilər ki, hara gedib bu e-mail? Orxansoyun@outlook.com adresinə gedib. Bu ola bilər hansısa intermediate layer-lərin biri bu e-maili bloklayıb, göndərməyib bura. Çünki bu, yəni, junk bir şeydir də. Bu e-mail görün, haradan gedir. Blogs info. Bu e-maili niyə buraxasan ki, bura? Nəsə, gəlmədi. Buradan klik eləyək. İndi bu adam burada klik eləsə linkə. Linkə fikir verin. Reset password. Gəlir bu reset password linkinə. URL-də də bu token oldu. Bizim hal-hazırda bunun üçün səhifəmiz yoxdur. Biz bunun üçün səhifə düzəltməliyik. Səhifəni necə düzəldəcəyik? Səhifəni əslində düzəltmək istəmirəm, çünki onsuz da biz bu application-ın front-endini React-da yazacaq. İhtiyac yoxdur burada düzəltməyə. Sadəcə olaraq bizim bu adda bir səhifəmiz olmalıdır. Səhifənin içində 2 dənə input olmalıdır. Parolu yazmaq üçün. Təzə parolu, bir də təzə parolun təkrarını yazmaq üçün. Təzə parolu və təkrarını yazanda da request gəlir bura, reset password-a və biz o adamın parolunu yenilirik, resetləyirik. Bu qədər. E-mail göndərmək əslində bu qədərdir. Buradan əlavə bir şey yoxdur. Sadəcə mən istəyərdim bu transporter söhbətini başqa yerə çıxardaq. Hətta bunları da template-ə çıxartmaq olar. Necə çıxartmaq olar? Yəni, daha gözəl e-maillər düzətmək istəyiriksə, yadınızda açsa biz sizlə templating engine işlətmişdik. Misal üçün, adı nə idi onun? Adı yadımdan açsa, Handlebars Templating Engine oldu. Handlebars Templating Engine var bizdə. Bu template kimi yazılır və compile olur. Bax, bu cür adi HTML-ə. Biz özümüzə burada templates papqası yarada bilərik. Bütün o şeylərin hamısını yığa bilərik ora e-mail template-lərimizi. Çünki gözəl e-mail template-lərimiz olmalıdır. Misal üçün, welcome e-mailimiz ola bilər, password reset e-mailimiz ola bilər. Sonra, payment complete olanda nəsə e-mailimiz ola bilər, təzə blok gələndə e-mailimiz ola bilər. Hər e-mailə görə bir dənə template olmalıdır. Yəni, kodun içində belə basıb yazmaqla olmur. HTML-i burada basırsan, ya olmur. Çünki bunun içində CSS adı yoxdur. CSS də yoxdur deyə e-mail belə qəşəng görsənmir. Hələ gəlməyib eləm. Nəysə. Qəşəng görsənmir. Misal üçün, sizə e-mail template göstərə bilərəm.
Basic, email, template, html yazsaq, GitHub'da yəqin ki birinci çıxmalı. Hə, deyil bu. Free responsive email template budur. Çox qəşəng template-dir, mən bəyənirəm. Bunu da biraz hətta customize eləmək olar. Belə, yəni bu sadə bir şeydir, bir dənə html səhifə düzəldirsiniz, css-di zaddır. Sonra da həmin o html-ni, css-ini basırsınız, bura gedir. O da olur sizin emailiniz. Hə, belə. Belə, bu qədər. Burada da password reset səhifəmiz olacaq, amma onu düzəltmirəm. Ehtiyac yoxdur. Alternativ olaraq, bax, əgər bu MailTrap işlətmək istəməsəz, çünki MailTrap-in limiti var. Artıq mən burada 500 emaildən birini işlətmişəm, 500-dən getdim, so. Kredi kart əlavə edib, təbii ki, burada planına keçə bilərik. Planlara baxım. 9 dollara 5000 email verir. Azdır. Baxaq SendGrid-ə. SendGrid-də mən dashboard-u sign in eləyək, bir dənə login olmuşdum məncə mən. Login olmamışam. Log.com. Oh my god. Looks like it doesn't work. Okay. Bu qədər uzun olmalıydı. Hə, uzun imiş parolum. Let's secure your filan şey. Don't you see 2FA email? Nəsə, bu SendGrid başdan ayağa şeydir. Security-dir. Tvilio SendGrid. Setup to factor authentication. Nəsə, ehtiyac yoxdur. SendGrid biraz baş ağırsa da, amma eyni şeyi yəni SendGrid-də də eləyə bilərsiniz. SendGrid də sizə bir cür credentiallar verəcək. Siz o credentialları istifadə eləyə bilərsiniz. Belə, emaildan bu qədər email göndərmək istəsəz, bu cür elə bu node, nədir bu? MailTrap-dən istifadə edə bilərsiniz, çox rahatdır, amma təklif edirəm ki, evdə bu SendGrid-ə də baxın. Biraz başımıza artsa da two-factor authentication neynirəm ki, mən hansı da ayda bir dəfə email göndərim, daha göndərməyəcəm heç vaxt. Belə, onu da istifadə edə bilərsiniz. İndi bundan bu qədər. Bunu, bu səhbəti bağladıq. İndi mən sizə danışmaq istəyirəm nə haqda? Paymentlər haqqında. Ona görə 5 dəqiqə KitKat fasilə edirik, sonra paymentlərə baxacaq. See you later, my friends. Bəli, hörmətli tamaşaçılar, qısa bir reklam fasiləsindən sonra sizlərlə yenidən buradayıq və Node.js yazmağa davam edirik. Adam nə qədər Node.js yazar? Bizim taylarımız süni intellekt yazır. Deməli, mən sizə nə barədə danışmaq istəyirəm? Danışmaq istəyirəm, əvvəlcə paymentlər aparacağım söhbəti təbii ki. Mən sizə danışmaq istəyirəm third party barədə. Biz application yazanda application tamamını təbii ki, özümüz yazmırıq. Sıfırdan heç nəyi yazmırıq. Misal üçün, mail göndərmək istəyiriksə, node mail işlətdik. Routing-i yaxşı handle eləmək istəyiriksə, express işlətdik. Express. Nə bilim, MongoDB ilə işləmək istəyiriksə, Mongoose işlətdik və database-imizi manage eləmək xidmətini də vermişik MongoDB Cloud-a, daha doğrusu Atlas. Nəsə, eyni şeydir, Atlas MongoDB Cloud. Yəni, biz həmişə third party service providerlərlə işləyirik. Servis providerlər bizə hansı bir xidməti verir, pullu və ya pulsuz. Yəni, MongoDB pulludur təbii ki, MongoDB Cloud. Biz bunu pulsuz işlədirik. Hələ ki, pul versək, bu bizim üçün bizim database-imiz scale up eləyə bilər. Yəni, misal üçün, requestlərin sayı gələndə database-imizin bölər klasterlərə, nə bilim, biri yox, bir nəsə database olar, özü mənəcə eləyər hamısını. Requestlərin sayı azalanda bizim database-in sayını biri azalda bilər və s. Yəni, özü hər şeyin mənəcə eləyər ki, database çox yüklənməz. Eyni şey, misal üçün, biz application-ımız hal-hazırda lokaldadır. Biz bunu hər hansı bir yerə deploy eləsək, misal üçün, gedib bir yerdən server ala bilərik özümüzə, misal üçün, DigitalOcean-dan. DigitalOcean-dan, misal üçün, özümüzə bir dənə dedicated server ala bilərik. Dedicated server nə deməkdir? O deməkdir ki, o server fiziki olaraq sənindir, sənə dedicate olunub. Sən onun pulunu verib o serveri alırsın.
Amma problem ondadır ki, sən bir dənə server alırsan və sənin application-da gələn requestlərin sayı artsa, sən o bir dənə serverlə kifayətlənməməlisən, sənə başqa serverlər lazımdır. Ona görə çox adam nə bilim application scale olmalıdır. Scale olmaq o deməkdir. Yəni request gəldikcə sən application-da nə bilim serverlərin sayı artmalıdır, database-lərin sayı artmalıdır. Request azaldıqca onu azaltmalısan ki, çox pulun getməsin. Lakin belə şeyləri bizim üçün cloud service provider-lər həll eləyir. Cloud service provider-lərdən kim var? Var Google Cloud. Misal üçün var Azure, Microsoft Azure, var AWS. AWS nədir? Amazon Web Services. Hal-hazırda Amazon Web Services belə deyək, marketdə ən öndə gedən cloud service provider-dir. Yəni hardasa ən çox faiz bunda da market share. Microsoft Azure-da azdır, amma ucuzdur deyə Amazon'dan sonra ikinci yerdə budur. Google Cloud bu 70 sitədən yoxdur. Baxmayaraq ki, gündə neçə dənə injener götürürlər, gündə neçə dənə proqramçının interyerdən kəsirlər, amma bu Google Cloud-ları hələ də Amazon'a çata bilməyib. Nəysə, sözüm ondadır ki, biz demək olar ki, çox vaxtı nəyisə third party-yə həvalə eləyirik. Və third party-yə həvalə eləyəndə biz artıq onun risklərini də həvalə eləmiş oluruq. Database çöksə onlarıqdır. Cloud-da mənim serverim çöksə o da onlarıqdır. Çünki biz onlarla işləyəndə service level agreement deyə bir şey var. Ondan imzalayırlar. Yəni nəsə olsa onlarıqdır, bizlik deyil. Nəysə. Və indi biz keçirik payment məsələsinə. Payment məsələsində mən burada nə edə bilərəm? Collection-ımız ola bilər. Collection misal üçün modellərimiz. Modellərdə bizdə blok var, password var, session var. Burada bir dənə də yarada bilərik ki, misal üçün cards. Kartları bu özümüzdə saxlaya bilərik. Bütün kart məlumatlarını saxlaya bilərik. Nə payment-i nəsə eləyə bilərik. Təbii ki, payment-i tək başına eləməyimiz mümkün deyil. O payment servisini də bizə kimsə verməlidir. Nəzərsə eləməliyik. Əgər Azərbaycan saytından, yəni Azərbaycandadırsa biznesiniz və Azərbaycanla məşğulsunuzsa, onda talçın bizim hansısa bankların həmin o payment xidmətini alacaqsınız. Gedəcəksiniz, misal üçün, ya Kapital Bankın payment xidmətini alacaqsınız, ya Paşa Bankın, ya nə bilim, hansısa bankın payment xidmətini alacaqsınız. Və həmin payment xidmətini alanda, misal üçün, siz kart məlumatlarını və s. onlara göndərəcəksiniz, payment işlərini onlar həll eləyəcək. Vovşum, payment xidməti nəri normalda necə olur? Bir dəqiqə bu TLS negotiation bunları silək. Belə olur ki, məsələ, deməli burada bizim öz serverimiz var. Application server. Bu bizim application-ımızdır. Bu bizimkidir. Bir də var. Bizim application server. Bir də var payment service provider. Bu payment service provider. Buna çox vaxt payment gateway də deyə bilərik. Deyirlər, mən də deyirəm. Bilmirəm, bəlkə məndən başqa heç kim demir. Biz payment eləmək istəyəndə həmin o payment request-ini göndəririk həmin o payment gateway-ə. Payment gateway dediyimiz bu həmin o service provider-in bizə verdiyi bir səhifədir. Misal üçün, bu səhifənin içində olacaq kart nömrəsi, nə bilim, burada bu, burada bu, burada da bir dənə checkout səhifəsi, pay with PayPal və s. Nəsə burada formdur. Formu özümüzdə saxlamırıq. Kart məlumatlarını da özümüzdə saxlamırıq. Çünki secure deyil. Risk eləməyin. Bütün müştərilərin kart məlumatlarını itirsən nə olacaq? Təbii ki, yaxşı olmayacaq. Ona görə xidməti biz veririk yaxşı bilənə. Çörək ver çörəkçiyə, beşini də artıq. Nəysə. Biz application serverdə, misal üçün, user bizdən ödəmə eləmək istəyir. Biz həmin requesti göndəririk həmin payment gateway-ə. User-i göndərdik bura. User orada ödənişini eləyir. Ödənişini eləyəndən sonra bu payment gateway bizi geri çağırır ki, bu user ödənişi elədi. Ödəniş successful idi və ya successful deyildi. O bizə cavabı qaytarır. Biz də gedib öz database-imizdə yazırıq ki, ödəniş oldu ya baş tutmadı, user-ə error mesajı ya da success mesajı nəsə çıxardırıq da bunun qabağını. Belə.
Ha, demək, nəsə bu teoriyanı çox danışmaq istəmirəm, onsuz da mənasızdır. Gəlin, payment service providerlərdən indi bizim bankla zaten əməkdaşlığımız olmadığına görə Stripe deyə bir payment gateway-dən istifadə edəcəyik. Stripe-a girsəz, burada login olursunuz. Stripe yəni ən məşhur payment service providerlərdən biridir. Stripe var, sonra nə bilim checkout.com var. Misal üçün checkout.com'da Stripe kimidir. Hatta birbirinden rəqiblərdilər deyəsən. Neyse, Stripe, misal üçün adi Udemy'de elədiyimiz paymentler. Udemy'ye girsək, burada misal üçün bu kursu almaq istəyirəm mən deyək ki, checkout elədim. Burada olunan paymentler hamısı Stripe nə olur? Udemy çünki Stripe işlədir. Bir çox şeyler de Stripe işlədir. Ama Udemy'nin həmin bu kart checkout forması Udemy'nin özündədir, Stripe'da deyil. Onu yani advanced integrasiya metodları var Stripe'dan. Ama biz advanced bir şey eləməyəcəyik burada. Neyse, sign in eləyirəm, görək bizə dashboard versin bu Stripe. Bura sign in elədik. Bu bizim Stripe dashboard'umuzdu. Dashboard'umuzda birinci bizim gözümüze giren şey olur ki, activate payments. Çünkü biz hal-hazırda real ödəniş edə bilmərik. Çünkü biz real biznes deyilik. Əgər real biznes isə və real ödənişlər qəbul eləmək istəyiriksə, onda activate payment basırıq. Nə bilim, biznesimiz haqqında məlumatlar veririk vs. Oldu. Ama bizim biznesimiz yoxdur. Leave the page. Okay. Let's leave the page. Neyse. Ona göre biz test moddayıq. Gördüğünüz gibi burada bu check box var. Test moddayıq. Hal-hazırda her şeyi test üçün edirik. Burada girsək payment ise bizim kabul elədiyimiz ödənişler var. Refundlar var. Refund nədir? Neyse alırsan sonra geri qaytarmaq istəyirsən o şeyler. Invoice'lar var. Subscription'lar var. Misal üçün kimsə subscribe of hansısa servisimizə ayda ödəniş çıxır ondan. Belə belə şeyler. Balanslar var. Müştərilər var vs. Deməli, bizə lazım olan şey birinci burada developer hissəsidir. Developer hissəsinə gəlsək, burada API keys var. API keys də bu bizə 2 dənə key verir. Publishable key, keçən dəfə danışdığımız public key kimi bir şeydir. Bir də var secret key. Həmin bu keylərin ikisini də biz özümüzdə saxlamalıyıq. Neyse bu. Biz ödəniş eləyən zaman bunlardan istifadə edəcəyik. Webhooks nədir bəs? Webhooks, misal üçün, bax, biz burada Stripe'a göndəririk ödənişi. Stripe da sonra bizi çağırmalıdır axı. Misal üçün, ay filan kəs ödəniş oldu. Təbii ki, onu yönləndirə bilər bizim web səhifəmizə. Misal üçün, deyək ki, bizim web səhifə budur. Burada yönləndirə bilər. Ya da ki, biz buna hansısa bir endpoint verə bilərik. Misal üçün, deyək, Express'in içində bir dənə route yaradarıq ki, burada bütün o şeylər, checkoutlar hamısı bu route'a gəlsin. Misal üçün, yaradım. Misal, burada bir tane route yaradırıq, post request. Gələcək bütün checkout olunan, yəni nəsə purchase elədisə, customer həmin route'a gələcək. Webhook sadəcə, yəni bizim yaratdığımız endpoint'dir. Onlar da bizim endpoint'ı çağırırlar. Necə ki biz Postman'dan girib haransa çağırırıq, onlar da bizim endpoint'imizi çağırırlar. Endpoint dediğim yani bu URL'dir de. Endpoint budur. Yəni buna endpoint deyilir. Neyse. Webhooks'u istifadə edemeyiz. O biraz advanced integration şeylerdi ama proyektlerinizde işte bilirsiniz eğer payment koşacaksınız. Gəlin burada settings'e girək. Görək settings'de başka ne var? Settings'de branding maraqlı detal. Burada branding'dir. Stripe sırf sizin için bir tane checkout sayfası hazırlayır. Belə qəşəng görsənə bir tane belə checkout sayfasıdır. Ve en yaxşısı odur ki Stripe size bu checkout sayfasını customize eləməyə imkan verir. Misal üçün, mən burada checkout səhifəsinin rəngini dəyişə bilərəm. Bu rəng eləyirəm. İstəyirəm ki, bu rəng olsun. Buradakını da belə yaşlı rəng eləyirəm. Belə olsun istəyirəm. Baxır bizim şirkətin rəngləri nədir onu. Plus bir tane ikon əlavə edirəm bura. Öz şəklimi əlavə edirəm ki, yəni ödəniş mənə gəlir. Hamı məni tanısın. Deyin görək bu yüklənir mi? Ha, yüklənir misal üçün burada da bu mənim şəklim görsənir. Hətta
ödəniş olunub qurtarandan sonra da buna bu görsənir ki, bəs Orxana ödədin one year membership zadzud neyse. Yani bunu istədiyiniz cürə customize eləyə bilərsiniz bu səhifəni, amma bizə ehtiyac yoxdur, mən customize eləyib nə edəcəm? Görmə aparası deyiləm ki. Ona görə bizə lazımdır burada dokumentasiya. Yani baxaq görək dokumentasiya. Burada view docs var, ilə ana səhifədə home-da görəcəksiniz ki, view docs var. Dokumentasiyaya baxsaq, görək necə istifadə edə bilərik. Burada hər şey üçün məlumat var. Misal üçün, online payment qəbul elə, bir dəfəlik payment. Sonra var burada subscription eləmək. Misal üçün, bizim application-a subscribe ola bilər kimsə. Ayda 100 dollar çıxa bilər yondan. Bir də var payout, bilmirəm nədir. Setup yer onun, nəsə payout bilmirəm nədir. Onu maraqlanarıq. Yəni burada da çox gözəl dokumentasiyadır, əladır, bəyənirəm mən bunu çox. Kaş ki mənim də belə dokumentasiyam olardı. Burada front-end-i misal üçün deyək ki HTML-də yazmışıq, back-end-i Ruby-də yazmışıq. Bu bizə Ruby üçün kodlar verir. Biz Ruby-də yazmamışıq, amma yazmışıq Node.js-də. Node.js-də bunu işlətmək üçün ən birinci bizə Stripe-ı install eləmək lazımdır. Ona görə heç vakit kayb etmədən dən görək bunu dayandıraq. NPM install eləyirik Stripe. Stripe'i install edirik. Stripe'i install elədik. Install eləyəndən sonra bizə bu secret key lazımdır. Secret key'i kopyalayırıq. Atırıq bu environment variable'ın içərisinə. Buraya yazırıq ki, Stripe secret key oldu. Bu bizim Stripe'ın secret key'dir. Burada görsəz, burada test sözü var. Yəni bu ancaq test üçündür. Oldu. Stripe secret key əlavə elədik. Sonra Stripe import eləməliyik. Gəlin keçək. Neyləyək? Belə bir şey eləmək istəyirəm. Bu application içində payment deyib bir şey yoxdur. Ona görə hər şeyi test üçün eləyəcəm. Login olmadan, heç nə olmadan burada bir dənə root düzəldirəm. Root. Buraya yazaq app get pay, nə bilim, checkout. Checkout burada bizə request response gələcək. Request response. Request frontend tərəfi çox rahatdır. Misal üçün, deməli bir dənə knopka qoya bilərik. Bura checkout knopkası. Checkout knopkasına baxanda form bizi yönləndirəcək hara? Bura. Create checkout session. Server tərəfdə də create checkout session-a bu request gələndə biz nə edəcəyik? Adamı göndərəcəyik o Stripe-ın checkout səhifəsinə. Onun üçün Stripe checkout session create-a belə bir şeylər edirlər. Nəysə. Deməli belə eləyək. Bizim checkout səhifəsinə request gələndə biz session yaradacağıq. Session. Birinci burada Stripe import eləməliyik. Const Stripe yazaq buna. Bərabərdir require Stripe. Bu Stripe funksiyadır. Bunu çağıran kimi buna o həmin o API key verməliyik. Process env Stripe secret key. OK. Stripe secret key əlavə elədik. Ona görə burada da nə edəcəyik? Yazacağıq ki session. Session dediyimiz nədir? Stripe-ın checkout session-ıdır. Bir dəfəlik ödəmək üçün olur. Bir session ancaq bir də ödəniş üçün olur. Stripe sessions. Mən heç kömək eləmirəm bu. TypeScript yoxdur deyə. Heyf deyil TypeScript. Stripe checkout yazmalıydıq. Yoxsa yenə kömək eləmirəm. Sessions create. Deməli, Stripe checkout sessions create edirik. Create-ə də bir neçə dənə parametr ötürməliyik. Birincisi nə deməliyik? Mode success URL, bir də cancel URL oldu. Moda yazacağıq ki, moda nə yazacağıq? Deyən görək, moda payment yazırıq.
payment eləmək üçün buradayıq. Ola bilər, çünki payment var, subscription var, payout var, nəsə belə şeylər var. Sonra bizə success URL lazımdır. Success URL nədir? Yəni checkout olandan, adam ödənişi eləyəndən sonra hansı URL-a göndərsin adamı? O da biz deyirik ki, bizi göndərsin. Gəlin elə buradan bunun adını kopyalayaq. Burada kim yazaq? Deyirik ki, bizi göndərsin hara? Bizim domenimiz nədir? 8080. Oldu. Bizi göndərsin bizim domen plus ara yazaq nə bilim success payment nəsə bura göndərsin öbürsünün adı nə idi cancel URL yəni nəsə tərs keçsə cancel olsa payment və s. Your domain plus cancel payment oldu mu? Belə sonra ən maraqlısı bizdə var deməli line items line items nədir? Bu adam nə üçün ödəniş edir? Nə almağa gedir? Burada öcə misal üçün burada deyək ki bizim Applicationımız blog applicationdır. Blogun hansısa səbəbdən deyək ki, blogları satırıq. Blogu alırsa, aldığı şeyləri bura yazmalıyıq. Necə ki, misal üçün, Udemy-də kurs alırsan, 4-5 dənə kurs var. Onların hamısını həmin o line items-a qoymaq lazımdır ki, yəni adam bu kursları alır, o checkout səhifəsində onları görsün. Demək belə. Line items-ə nə yazacağıq? Line items təbii ki, obyektlərdən ibarət bir array-dir. Line items-ın burada dokumentasiyası varmı? Bilmirəm. Dəqiqə. Stripe line items line items line item object-in API-nə baxaq. Burada nə var? ID-si var. Object nədir bilmirəm, amount, deməli amount, amount of cents, deməli qiymət, nəyə satırıq adamı, onun qiyməti nədir və onu centlə veririk, neçə centdir, birinci onu yazaq amount, misal üçün 3500 cent neçədir, 3.5 dollardır yəqin ki elə, çünki, elədir, biz yazmalıyıq ki, deməli, misal üçün, bu 35 dollardır. Çünki bu 1 dollardır. Yəni, cent nə verməliyik bunlara amount-u? Misal üçün, deyək ki, 2568 dollar ödəniş edirik ki, özümüzü var hiss edək biraz. Nəysə. Sonra burada nə var başda? Discount, miscount bizə ehtiyac yoxdur buna. Price object-ə ehtiyac yoxdur. Bunun title-ı, title-ı zadı olmalıydı axı burada. Metadata, discount, Object, amount, invoice, item, period. What is period? Shit. Quantity. Quantity bundan neçədən alır? Quantity bir dənə alır. Təbii ki, bir dənəsini pulunu verməlidir ona görə. Sonra buna şəkil zaddı qoymaq olur. Deyən görün, bu haradadır. Including tax. Vergi zad söhbətlər də var. Görsən mi? Image, hamı burada image zad qoymaq olurdu. Haradaydı o? Currency. Yaxşı, tapa bilmədim. Description var. Aha, description nəyi alır? Bir də image olmalıydı burada. Onu da tapacam incə. Currency USD yazırıq təbii ki. USD nə ödəsin adam? Manat nə ödəyəsi deyil. Description yazırıq ki, dol yama ver. Yəni, bu dol yazıdır bunun. Bizim dolyamızı verməyib, adam verməlidir də məcburdur. Image, stripe, line items, image. Image deyib bir şey olmalıdır. Next, image URL, ping, intent, image, update, product object. Product object-in deməli nəyi var? Description image-si var. Description var, image-si var. Bir dənə bayaq üçünə qaydaq.
Images burada haradaydı? Product almamış. Product. Metadata, period, price, proration, quantity, type, more attributes, object, discounts, live mode, tax amounts. Type invoice item. Show child attributes. Show child attributes. Set of metadata. Metadata key value pairs. Baha görev metadatan olan şey. Metadata şeyle bağlı əlavə məlumatdır. Metadatanın içindeydi mi image yoxsa haradaydı bu? Ha, neyse, image lazım deyil. Burada da yazmıyoruz. Neyse, image koymaq olurdu, axtarsaq taparıq, ama neyse. Deməli, session yaradırıq. Session yaradanda nə baş verir? Baxaq görə nə baş verir. Yaratdığımız session üstündə URL deyə bir object olur. Adamı həmin yerə redirect edirik. Deməli, res redirect. Deməli, session.url. Hər ehtimala qarşı bu session'ı konsolluq edək. Bir də ki, biz bunu await eləməliyik. Bu yaranmış session'ı await eləmək lazımdır. Çünki session yaranmağı bir müddət çəkə bilər. Çünki bu gedir Stripe'in API'nə request atır, orada məlumatları alır. Dən görək bunu niyə açdım ki mən. Gələk burada terminala, burada node server eləyək. Await Stripe yes. Çünki await ancaq async funksiyanın içində olur. Niyə? Al-hazırda HTTP serverimiz işləyir. Yəni gedək o checkout səhifəsinə localhost 8080. Checkout əslində səhifənin adı checkout olmalı deyil, nəysə. The page isn't working. Empty response. Because shit happens. Let's see our console. Görək nə baş verdi burada. Bizim session'ımız yarandı. Invalid request error. Line items amount, line items currency, line items name, description or in this API version. Please use price or line items price data. Oh yeah. Deyir ki, you cannot use API'nin bu versiyasında amount, currency, name vs. bunları işlədə bilməzsən deyir. Deyir API'da gərək price a price datanı işlədəsən. Hə, deməli uşaqlar, problem həll olundu. Problem nə idi? Birincisi, burada accounta ad vermək lazımdır. Accountun adı olmasa Stripe şikayətlənir ki, bəs belə olmaz da, yəni buna hərəkət edirsən, ged accountu ad ver. Yoxsa burada unknown yazılanda bilmir. Birincisi, bu dashboardda bu accountu ad verməsən qışqıracaq. İkincisi, Stripe'ın API'nin köhnə versiyasında burada bayaq yazdığım kimi bütün quantity-dir, şeyin, aldığın şeyin adıdır, şəklidir, description-dir və s. onların hamısını orada yazmalıydın. Amma Stripe API'nin təzə versiyasında belə bir şey var ki, girib dashboardda, bura home, customers, products, burada products var. Dashboardda özünə product əlavə eləməlisin. Yəni, emin satacağın şeylər Stripe'ın dashboardunda mütləq olmalıdır. Bura gəlirəm, özümə product əlavə eləyirəm ki, bu budur, produktun qiyməti budur və s. Məsəl üçün, burada product yaratdım, sunglasses adında. Bu sunglasses-də description-ı budur, just a bunch of fake, just a bunch of fake fucking sunglasses. Okay. Və bunun qiyməti var, bu qiymətin ID-si var. Biz bu checkout session yaradanda həmin price-ın ID-sini ona verməliyik. Price ID də burada həmin produktun içində price-a bağlı ID-dir. Price ID artıq bilir ki, hansı produktun price-ıdır. Belə, ona görə produktu yaratdım, bunun ID-sini də gətdim, bura verdim. Quantity 1-dir, yəni 1-dən almaq istəyir adam. Deməli, success olsa bu URL gedəcək, cancel olsa bu URL gedəcək.
Heç nə. Serveri bir dənə təzdən başladırıq. Və istifadəçi hansı yerə getməlidir? Deyək, kimsə checkout düyməsini bastı. Biz də onu göndərdik checkout səhifəsinə. Checkout yox, əslində pay olmalıdır onun adı. Nəysə, səhv yazmışam, eyb yox. Checkout. Checkout-a gedək, checkout. İndi bu bizi session yaradacaq və bizi göndərəcək Stripe-ın checkout səhifəsinə. Hətta burada da o description-ı göstərir. Sunglasses-dir, 2500 dollardır, description-dır. Budur, çox qəşəng description-dir. Şəkil olsa şəkil də olardı burada. E-mailə nəsə desək yazırıq. Deməli, kart nömrəsinə bunu yazmaq lazımdır. 42, 42, 42, 42, 42. Başqa nəsə yazmalıyım, bilmirəm. 02, 23, nəsə bir dənə gələcəkdə bir dənə deadline yazırıq karta. Kart nömrəsinə bunu yazırıq. Neymə nəsə bir şey yazaq. Ölkə Azərbaycan da özü tanıyır, onu sizi IP-yə görə bilir. Pay basırıq və paymentimiz olur. Əgər paymentimiz successful-dursa, bizi yönləndirir hara? Bizi yönləndirir success payment URL-nə. Success payment URL-imizdə də heç bir zad yoxdur. Ona görə də boş görsənir. Belə, nəsində payment-dən də bu qədər. Payment-dən başqa deyəcəyim bir şey yoxdur. Payment, payment-dir. Yəni, payment oldu, oldu, olmadı, olmadı. Heç bu kodu da burada saxlamayacam. Bu kodu siləcəm ki, siz bu kodu görməyəsiniz. Onsuz da videoya baxanda pauza eləyib istədiyiniz yerinə baxa bilərsiniz. Bizim deməli bu şeyə də ehtiyacımız yoxdur. Uninstall Stripe eləyirəm. Hətta sonra buradan Stripe-ın secret key-ini də siləcəm. Bu secret key-i buradan sildim. Ana səhifədə Stripe-ı buradan da silirik, qutarı gedir. Və Stripe həyatımızdan tamamilə çıxmış olur. Yəni, real həyatda da, real proyektlərin üzərində elində sizə belə dokumentasiya fasonu bir şey verəcəklər. Təbii ki, daha xırda bir şey olacaq. Stripe çox böyük şirkətdir, qlobal və minlərlə, milyonlarla customer-ı var. Onların belə ətraflı dokumentasiyası olmağı, API-lərinin, versiyalarını dəyişməyi və s. normal bir şeydir. Deməli, burada gəlsək biz payment-sə, payment-də görürsünüz, alazda 3 dənə şey var burada. First test charge, bu bilmirəm nədir, created for API docs, sonra API dokumentasiyaya girəndə məni test üçün charge eləyir ki, görüm işləyirmi o yazdığı kod, yazdığı kod bunlar deyil, bunlar. Nəsə, bu dashboard-a girdik, dashboard-da bizdə göstərir, bu successful-dur, bu da successful-dur, option-ə qədər pulum var, haradan baxa bilərim ona, mənim pullarım, onu balans göstərmir ki, burada. Göstərsə yaxşı olardı, pulumuza baxardı. Customers. Customer Orxandı. Hətta Stripe, mən bildiyim qədərilə ödəniş olundan sonra həmin o customer-ın e-mailini əsə göndərir. E-mailə baxsaq, junk e-mail yoxdur. Mən nəsə bugün e-mailimə işinə gəlmir nədənsə. Yəni, ya da ola bilər ki, Stripe test modda göndərmir. Yəni, əsas aktiv modda göndərir. Görək, nəyə dəyişdik biz getdik. Random byte, reset token, send mail, send mail elədik, non-modus, non-mail elədik və s. Bunu push eləyirəm kodun axırıncı versiyasını GitHub-a, non-mailer məsələsinə baxarsınız, add non-mailer. Belə, hörmətli tamaşaçılar, gecəniz xeyrə qalsın, gələn görüşlərə dək. İmtihanda görüşərik. Goodbye, see you later, my friends.